Sən boyda ucalıqda dağ zirvəsi tanımıram. Uca dağın ucasısan, zirvələrin zirvəsisən. Sənin kimi tarixlərdə yaşayacaq yer əvəzi, göy əvəzi tanımıram. Mənim uca tariximdə zirvələrin əvəzisən. Tarix boyu ön cəbhədə səngərdəsən. Hər il, hər ay, hər gün, hər dəm tarix boyu meydandasan. Millətimin ürəyində nəsil-nəsil göyərən ilk məhəbbətsən. Sən nağla, əfsaniyə çevrilmiş bir həqiqətsən. Qəlbimizin içindəsən, dilimizin ucundasan. Dastandasan, layladasan, nəğmədəsən, şeirdəsən. Azərbaycan dünyasının hər yerində, hər yerdəsən. Qoy eşitsin bütün dünya, sən əbədi prezidentsən. Prezidentin uca fəxri kürsüsündə əbədi sən, Dədə Heydər. Xalqım üçün əbədidir seçdiyin yol, qoyduğun yol, Dədə Heydər. Bugün bizim getdiyimiz bu ulu yol, əbədi yol həmin yolun davamıdır. Karvan gedir öz yoluyla, adı İlham Karvanıdır. Karvan gedir öz yoluyla. Karvan başı gen sinəli, uca boylu, dağ cüssəli, uca adlı, uca soylu. O alınmaz qalaları alasıdır. O keçilməz keçidləri keçəsidir. O Heydərin balasıdır. Atasının yolu üstə düşüb qalmış qara qəmbər daşlarını atasıdır. Karvan gedir öz yoluyla, yel qanadlı, karvan başı İlham adlı, oddan keçmiş, sudan keçmiş, Heydər adlı bir müdrikün ağıl idrak dəryasından sular içmiş. Ucaldığı bu zirvədən onu heç kim endirənməz. Karvan gedir öz yoluyla, bu yolundan onu heç kim döndərənməz. Çünki bu yol haq yoludur, ədalətin, həqiqətin düz yoludur, öz yoludur, tam doğrudur. Bu yol qolları bağlı Qarabağa, Qubadlıya, Zəngilana, həm Ağdama, həm Laçına, həm də Şuşuya doğrudur. O bu yolla gedəcəkdir, dağlar, daşlar əssə onu. O bu yolla gedəcəkdir, ildırımlar kəssə onu. O bu yolla gedəcəkdir, öz xalqına baştan başa inamdır o. O bu yolla gedəcəkdir, üzü dönməz qılınc yüzlü İlhamdır o. O bu yoldan dönməz qəti, gözlərində məslək dolu, amal dolu şimşək çaxır. O bu yoldan dönməz qəti, onun hər bir damarında atasının qanı axır. Heydər, Heydər qanı axır. O bu yoldan dönməz qəti, ulu Heydər məramından yoğrulmuş o. O bu yoldan dönməz qəti, Heydər adlı məhəbbətdən doğulmuş o. Karvan gedir öz yoluyla, mənzil başı yolu bəlli. Karvan gedir öz yoluyla, başda gedən